son zamanların trendinə çevrilmiş acı yaxud həzi mövzusu insanlarda qıcıq yaradan məsələlərdən biridir. Şübhəsiz ki, bu ərəfələr dini titul daşıyan şəxslərin adını ən çox hallandıran nəh sənət adamları, daha dəqiq desək, müğənnilərdir. Ümumiyyətlə, bu kimi məsələlərdə dini titul sahiblərinin adının hallandırılması məsxəri obyektinə çevrilməsinə ilahiyyatçıların münasibəti necədir? Tanınmış ilahiyyatçı Hacı Şahin Həsənli ölkə azın əməkdaşına bildirib ki, dini ayələrə ciddi yanaşmaq lazımdır. Mənim mövzu ilə bağlı tam məlumatım olmasa da, ümumi deyə bilərəm ki, bu cür müqəddəs titulun mənfi fikirlə adının hallanması düzgün deyil. Düzdür, həccə gedən insanların arasında müxtəlif əxlaqa, düşüncəyə sahib olan insanlar var. Bu cür adların gülüş məsxərə obyektinə çevrilməsi tamamilə yanlışdır. Çünki həcc Allahın evinin adı ilə bağlı olan bir yerdir.